Herkese salam dostlarım, mən Aydan və kanalıma xoş gəlmişsiniz. Bugün sizlə birlikdə gedəcəyik akademiyaya, yəni sizi özümdən aparıram və akademiyada bugün sizə göstərəcəm ki, akademiyada necə bir yerdir? Bəlkə kimsə akademiyaya getmək istəyir, nə təsəvvür eləyir və necə bir yer çıxacaq? Bunu görəcəyik birlikdə sizlə və ümid eləyirəm ki, çəkə bilərəm. Çünki yəni kamera, vlog kamerası deyil, böyük bir kameradır. Ona görə əlimdə biraz çox yer tuta bilər. Bir də insan bəzən güvənmir kamera götürüb harcaq etməyə. Nəysə, düşünürəm ki, yaxşı olar və sizə bir məsləhət. Əgər akademiyanın halını 2000 haradasa 15-ci il idi səhv eləmirəmsə, ya da 2017-mi, nəsə belə bir şey, bəlkə də daha tez, daha sonra onları müqayisə eləmək istəyirsinizsə, Zeynəb Aslanovanın videosu var idi. Hansı ki, mən o vaxt akademiya qəbul olmaq istəyəndə 2019-da, 2018-də açıb o videoya baxmışdım. O da vloglamışdı akademiyanı, amma yay ayları idi və tələbə falan deyəsən yox idi. Müəllimlər ilə danışmışdı daha doğrusu. Mən isə yenə edəcəm bilmirəm. Amma gedək görək nə olur. Ümid edirəm ki, vlog ortaya çıxar və mən bunu paylaşa bilərəm YouTube-da. Belə o zaman sizə xoş izləmələr. Gəlin bir akademiya keçirək. Və nə fikirləşimlər bu barədə istəyərlərim, istəməzlərim soruşmadığım üçün risk eləmirəm. Sadəcə mənim işimi gördü siz orada. Bu şəkildə mən göstərim. Bu mənim işimdir. Tukan və eskizdə və iş və açığı yəni bu iş MF aldı. Yəni belə görək nə olacaq. Bu arada yuxarıda işləri onları göstərəm. Burada biz, baxın, əziz tələbələr, tələbə namizədləri. Deməli, burada yuxarıda işlər var. Bu işləri yuxarıdan, oradan iptal asırlar. Bu aşağıdan da başqa iş asırlar. Divardakı skoçlar da keçmişdən qalan skoçlardır məncə. Belə bu turbalardan asırlar. Belə görünür və buradan da qarşı tərəf görünür. Ümid edirəm, səsim yaxşı gəlir. Thank you.
edirəm. Mizah edirəm, mən sizə göstərdiyim o işlər var idi, uşaq, uşaq oyuncaqları. Onlar sənaye dizaynı, o hissəm, koridor, sənaye dizaynı, ümumiyyətlə dizayn oxuyan tələbələrin otaqlarıdır. Və digər hissəsi rəngkarlıq oxuyur, yəni o koridorda, o dəhliz hissəsi rəngkarlar təhsil alır. Və onların otaqları olur. Birinci mərtəbə heykəl tıraşları idi. Mən sizə biraz göstərirəm. Çox göstərmirəm. Çünki mən niyə çəkinirəm? Bir də otaqda təkəm. Əşyalarım buradadır. Yəni, hər ehtimala qarşı notebooku burada qoyub getmək fikrim yoxdur. Ona görə saxladım. Amma birazdan bəlkə ikinci mərtəbəyə düşdük, oranı da çəkdim. Hətta oranı çox çəkmək istəyirəm mən sizə. Belə. Bir alınacaqmı? İnanıram ki, alınar. Sadəcə mən burada bütün şanqalarımı qoyub aşağı düşməyə risk ala bilmirəm. Bizim uşaqlardan biri gəlsə, mən onlara verərdim. Yəqin ki, siz verərdim, deyərdim ki, yəni siz baxın, zəhmət olmasa mən gələcəm. Amma heç nə olmaz. Mən bağımda sualım da olsa, mənə mütləq yazın. Hepsi biliyim. Mənə yazın və mən sizə cavab verərəm və göstərərəm. Amma hələ ki, bu şəkildədir. Belə, indiki mövzumuz avtobus dayanacağıdır. Yəni, avtobus dayanacağı dizayn edirik və mən araşdırmışam. Ümid edirəm ki, bəyənlər. Çünki araşdırmam haqqında məlumiyyə danışacağım və göstərəcəm təbii ki, nümunələri. Mən sizin notebookumu göstərmək istəyirəm. Daha doğrusu, stikerlərimi. Vloglar maraqlı gəlirsə, mənə bildirə bilərsiniz. Mən bundan sonra vlog çəkərəm sizə. Günlük həyatım bəlkə ola bilər. Maraqlı bir fəaliyyətim olanda, aktiviti falan edəndə siz də özümü aparam harasa. Bir də gedib baxarım, gəzərim. Yaxud da ümumiyyətlə, bilməm, nəyə bağlı video çəkməyimi istəsəz, təkliflərinizi hər zaman açıram. Və özüm də fikirləşdiyim qədər kreativ bir şeylər eləməyə çalışacağım. Belə, hələlik mən gedirəm. Görüm, nə inirəm. Görüm, nə video çəkə bilirəm, harada çəkə bilirəm. Sonra yenə danışaraq.